Aslan evdə hansı suallara cavab verib? Onu izləyək ki, sonra daxil olacağıq bağ sahəsinə. Bir dəfə Cavid gəlin evində olmuşam, oğul əskərliyə gedəndə. Oğul əskərliyə gedəndə, aha. Münasibətim də Cavidlə pis olmuyor. Da. Yolda gördüm ki, salam, sağ ol, belə. Yəni pis olmuyor. Ailə ədavəti olub aranızda. Bəs deyirlər kim kiminsə nəyin uğurluyub, nədir o vaxtdan davam edən, sizin qohumlardan kimsə at uğurluyub oradan. Yox, biz atın yoxsa ola bilər, mən yanlış deyirəm. Yox, at nəsə oğurlu, bir... onun atı uğurlanıb, dədəsi sağlar. Yəni biz onda uşaqlıq. Yox, o gün mən studiyada danışanda siz tərəfdən bir uğurluq olduğu deyildi onlardan. Olub da, atlar uğurlanıb. Atlar uğurlanıb. Ondan sonra o arada o ədavət var idi bir-birinizdən intiqam. Atı uğurlayan suldu getdi, zərdaplıydı. Suldu adam. Getdi, yatdı. Sizin aranızda heç mi ədavət yox idi? Xeyir, xeyir. Yəni siz axırıncı dəfə evində olmuşam ayrı, axırıncı dəfə Cavidi görmüşəm ayrı. Yox, kətdə görürdüm da. Burada adam öldürən, adam uğurlayan yoxdur. Fərman nəyə görə orada bizi şantaj edir? Valla onu mən bilmirəm. Bilmirəm. Mənim onunla nə işim var ki, burada kimdə adam öldürən, adam uğurlayan, hamı mehriban sahəyə gedir, işləyirik, qayıdıb gəlir yerimizə. Sahə demiş, sahədə həmən vaxtı su açılır. Sahəyə sizə aparacam, gedin, baxın. Bir yerdə gedəyin, o su hardan açılıb, nə görmək istəyirəm onu. Burada da kəndi nə oldu? Niyə açdı? Mənim ki, sahəm var, bilmirəm, o hənsin deyir. İşte, dünən də baxdım, tam başa şəmmədi. Sizin suyu açıb buraxdınız. Mən Salih ilə getdiyim bir həftəki su buraxmışsınız. Aha. Ay xanım, mən bir həftə suyu nə edirəm ki? Bir həftə su mal olur. Bilmərəm onu. Hara buraxmışam ki, may ayı suyun qıt vaxtı olur. Kimə bir həftə su verərlər ki? Yox, mənim də sahibim şu anda. Arxın suyunu, o istiqamətə. Arxın suyu, xanım. Arxın, xahiş edirəm. Bizdə Arslan, Arslana baxan oğlan Fərmanın qardaşı olurdu o vaxt. İndi başqası var. Arslan 8-li Arslandır. 8-li birisi də nəzəyib Arslan. O suyla da biz növbə ilə, mən ağac sürüyürəm. Orada mənim bağım var, xırdabağdır, amma bağda dəxli yoxdur. Polis işçilər də həmin bağda kölgədə oturublar. Onun həndəvərlərini gəzirlər də, sahələr onun böyründədir. İndi bu deyir, ona dəniz kimi olub, o su orada dəniz yarada bilməz, orada elə quyu yoxdur, dəniz yaranı. O su da, o su... Yəni siz bilirdiniz ki, həmən vaxt axtarış gedəcəkdir. Mən orada edim, axtarışdır. Hə, çünki Cavid, mənə də o maraqlıdır ki, niyə həmən vaxtı, yəni bunu biraz sonra da edə bilərdiniz də. Niyə həmən vaxtı o su şübhəli bilinən? Çünki o ərazini şübhəli bilirlər. Nəyə görə şübhəli bilinən əraziyə su buraxılır? O vaxtı bizə su axmayır. Onu yalan deyir. May ayı mən suyu neyirəm ki? May ağacı həmişə su lazımdır. Yox. Həmişə su lazımdır. Mən 20 gündən, bir aydan bir ağacı suluyorum. Onda su axsa və polis girib buradan meyvə qırıb. Oturublar onun düğündə. Nətər giriblər bura? Polisin ora həmin vaxtı bu səbəbdən girə bilmədiyi deyilir. Yox, yalan deyilir. Yalan deyilir. Polisdən danış soruşdu. Polis sizi bizdən yaxşılanır. Soruş deyən o bağa girir. Nə vaxt açdınız o istiqamətə sulamaq? Mən ora su açmamışam, Ayə xanım. Mən o bağı neçə il bundan qabaq ləğv edirdim, doğramışam biraz. Suya görə, ki orada su yoxdur. Başqa bağım var mənim, böyük bağdır. Orada da hər, bütün meyvələrim var, əlik var, xırnik var, hər şey var, dopşum. Mən niyə nəyəm? Bu vaxtı mən su bağlamamışam. Mən Salih ilə getmişəm sahəyə, aşağı ki sahəmə. Qayıdıb gələb yıxılıb yatmışam. Oğlum da saat 5-də altta heyvanı gətirir, sonra sığ mağazinə 12 kim olur. Oğlunuzun münasibəti necə idi Cavidlə? Cavidlə hamının münasibəti var idi bir kətdə. Tək Cavidlə hamının münasibəti var idi. Münasibət saxlayan oğlan idi. Oğlunuzla nə? Dostluq idimi, alışveriş idimi, qonşuluq idimi? Yəni nə idi onları bir-birinə bağlayan münasibət? Bunlara salam olub da, Taytuş deyirlə ki, bir gecələr. Salam olub sadəcə, ölkəm doğru kimi. Taytuş deyirlər. Amma mən 30, təkcə ikisi deyil, ayın biri zənginə də, digərinə də, operatorun verdiyi cavablar var. Yox, xanım, bilirsiniz nətər, Zabit Malal bilirsiniz. 5-6 dəfə arda-arda mı, fasilə ilə mi, gələn zəng var. İnsan Taytuş olmayan biri ilə bu qədər... Xanım, Zabit buna zəng edib. Ona zəng edib. Orada çıxış zənglər də var, giriş zənglər də var. Sonra bu qayda ona vızıb atıb. Ara kəsilə bu vızıb atıb. O da zəng edib, deyib ki, nəyəmiz vardı, satdıq. Və satsaq nə basa verir. Mənim onlarla düşmənçiliyim yoxdur. Ədavət əsəmirəm, o günü çıxışınla deymişəm. İndi fərman nə fikirdədirsə, onun fikrini bilmək lazımdır. Sənin bu sözü deməkdən məqsədin nədir? Vüqar saat 5-dən 12-ə kimi olub
Onu altdan bir geçtim, bir dükkanın qabağında. Mən evdə olmuşam, Vüqar saat 12 kimi burada mağazin qabağında durur. Yanında şahitlər də var, izahat verir onlar. Eşidirsən, yani uşaq müşaq diyor da iri adamlardır. 25-26 yaşdır. 12-də sifiyyəli bir evdə. Zabit oradan yoxluq 7-8-də də deyilənə gəlir. Düzdür mü? Yani bu haqdır. Ona, ona qalsa siz mən... deyirsiniz ki, mən həmən gün evdən çıxmamışdım. Ama çıxmışsınız da. Yox, indi 4 il bundan qala oldu. Mən yəni kətdə olmuşam da evdən də. Evin içində olmuram ki, malqara rahatlayıram. Sahədə işləyirəm bağımda. Sizin evə it gətirilib mi? Xeyr, xeyr. Ama gəlib də. Kim gəlib? Fərmanın bacıları gəlib, kom gəldilər. Həyatın ağzına. Bir də polisçilər, 3 nəfər. Demişim, qardaş, girin dam belinə baxın, dama baxın, evə baxın. Cavidin bir bacım, həm şirkət idi, hənsi idi, oxşam yadından çıxadı. O girdi evi də gəzdi. Ha, bütün evə, evin içinə də baxdılar. Hamısına, hamısına. Damada baxdılar, damın üstünə də baxdılar. Şurada da evin arxasına, nə bilim, bizi istəyəm, əyaxı yolu qayaq, hamısına baxdılar. Tək bizdə yox, ha, bunu hamıla baxdılar. Axtarış bu formada gedir. Yaxşı, ən azı Pərvizin evində qan ləkələri çıxmışdı. Sizdə nəsə bir şübhəli bilinən yer, məkan olaraq, qazılması... Yox, yan orada, yox, heç nə yox idi. Yəni orada bir nəfər deyildi ki, qapı zaman doyuldu. Dedim, qardaş, gedin hara baxışır da. Fərman nəyə görə, məsələn, Pərvizdən Vüqardan əl çəkir? Səbəb olmalıdır da bunun. Sizcə nə səbəb? Ya Rahil Örgədir o uşağı, 12 yaşlı uşağı. Bunu fakt Örgədir də. Fakt Örgədir, dədəsi bilmiyor var, Ramin. Uşaq harada olur ki? Nə, hardan bilirsiniz ki, faktdır? Televizor göstermedim, danışmadım mı? Yok, şimdi uşaq deyir de, uşaq onda bir defa yalan danışıbsa kiminsə sözüyle, şimdi kiminsə sözüyle yine yalan danışabilir. Olur, ben bilmiyorum. Ben deyirim saat 12 gibi, benim oğlum mağazında. Ben bunu deyirim. 12, şahit de var göründü. 12'de o... mağazada olub. Evet. Sonra? Görü bir veda. 8-7'de Vüqar harada olub. Demirəm, malı bağlayıp mağazın yanında olub. Həmin vaxtı, məsələn, indi var da adam kənd sakin çıxıb deyə bilər ki, mən həmin vaxtı mağazaya girdim. Mağaz elə yerdir ki, hər dəqiqə kimsə girir çıxır. Vüqar mağazadaydı. Ay xanım, çayçının mağazanın yiyəsi də orada olub, başqa adam da olub. Polisdə izahatımız var, niyə götürmüşsünüz orada xanım? Vüqar qumar oynayırdı. Yox, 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 yox. Heç vaxt mı olmayıb qumar oynadı? Oynamırdı, oynamırdı. Sizdə qumar oynayan yoxdur, heç bizim ailədə o iş yoxdur. Saqqalı mənəm, yəni işte də babamızla oynamış biz. Yəni o yol çəkilən vaxt olub bu hadisə. Mən doğru hər saat çıxan adam deyirəm. Mənim getdiyim yer sahildə qayıtdığım idi. Salih dünən gəlmişdi. Baxmışam, baxmışam. Bəli. Sizlə gedib. Bax burada oturmuşuq, Salihin bu üstü oldu. Bəli, körə yemişik, sonra getmişik bağa. O günü mən dedim evdə olmuşam, bəli. Şundan çıxır da bağa getdim, nə bilim. Fərman istəyirdi, fərman istəyirdi. Yəni pis məhəllə demirəm, heç məsələsiz. Cavid onu tapardı. Eşidirsən? Münasibətlə onu tapardı, cəmatın əliyinə. Amma sən hamını zəhərlə, hamı ilə dalaş. Bu heylə deyil axı. Gör, nə qədər adam polisə gedib izahat verir. Göğsümat kim? Bu harasa getdi də bu. Yəqin onun getdiyində ailəsi bilməsə də. Oturturdu adamlar bilər. Məndən oturturdu ki, axı, mən nə deyə bilərim onu? Kimdən oturub dururdu? Vallahi onu mən Fərmanla soruşdurum, mən nə bilim ki. Yine bilirsin. Mesela biri Vüqar idi. Çünkü mən... dünən hemen ondan bir gün 5 yıl. Yuhay Hanım, görsen, görsen efirə zənglər olur da. Anonim zəngi olur, açı olur. Bunun bir sana var. İtkin yersinden soruş, oğlundan soruş, ailesinden soruş. Aslında deyirler, sana... o anonim zəngləri de siz elətdirirsiniz. Yok, mən neyse görürüm. Mən dünən onun kardeşi oğluna zəng elədi. Ama Kemal'in adı çəkildi. Qamətin kardeşi Pükətdə yaşayır. Yaxşı da uşaqdır. Yaxşı da ailədə olurlar. Rəhmətli də yapısı adam deyildi. Onun atası, Şamaxı dönem. Zəng edin, dedim ki, nə oradan fərman deyək ki, alanım zəngi asla nə edir? O, lop zəngi çıxartdı oradan, problem yoxdur. Mənim Kemal'im, Kemal'im mənim qızımdır. Mabəkəm də hamına çox hörmət qoyur. Yox, mən heç də zəng eləmirəm. Bir dəfə zəng eləmişəm, oğlumun adı çəkildi, mənim dalım yazılmışdı ora. O, qumar məsələsin. Ha, onda zəng eləmişəm, bəli, hə. Deyir, Kerem mən danışdım. Dedim, o, borç 950 manat. Demişəm onu. Qumar borcudur. Görün, ufak mən deyirəm. Fərbizdən də soracaqsın, o qanam var ki, burada. Burada nəyisə bir sənə var, ne gizlədir sanki? Qumar oynamışsan, yaxşı eləmişsən, mağaq dəxli yoxdur, indi ki, mən onu deməli deyiləm. Amma düzgün danışaq sana. Onsuz da qumar oynadıqlarını heç təqsim çoğa... etmirlər artıq. Hə, bu dəqiqə bunu hamı oynayır. Salih mi dönəndə deyilə, mən də oynayam da. Nə var ki burada? Amma düzgün danışlar, ha? Düzgün danışlar. Çox böyük qəbahət var, yani, heyif ki bu kənddə buna nə var bəli, ki? Bəli, Nürəşin deyir ki, belə belə qarışı, istiqamət düzlər ya, qoy bu taxılsın. Faktdır da bu, düzdür. Onu bunun qardaşı deyir. Mən demirəm, heç bir kez Cavid naxtalına getməyib. Amma fakt qardaşı deyir ki, burada istiqamət düz verir, qoy bu tapılsın. Biz hamımız onu istəyirik, ha? Əlimiz gözü gibi tapılsın. Röşən düz dediyinə inanırsınız? Yox da, qardaş qardaşın haqqında şərt danışmazıq.
Onda niye fermanı izazdırsın ki, o da qardaşdır. Vallahi indi onu mən bilmirəm mənə. Heylə adam tapılmır ki. Sən onu orada dala, bunu burada dala. Belə adam tapılmır. Sən ən azından münasibəti pozma. Salihin yoldaşı da sizdən çıxıb. Salihin yoldaşı nə səbəblə bizdən çıxıb? Mən evdə olmamışam. Yəni mən hər saat axşam tərəf evdə olmuram, saat 3 keçirəm bağın arasını. Siz aparıb bağlı göstərirəm. Yoldaşın deyib bu. Yəni pis işdə iş görməyib. Ha, biraz kür adamdır da. İndi eşitməyim yoldaşları ərini. Nəsə deyib də. Bu da keçib bizə. Çox naxaq. Bəli. Bu da biraz mən gəldim, dedim nə oldu ki, tamam, getdim qaytasını çağırdım. Dedim biz bura gəlib. Bizə bu, başqa cür deyildi. Yox, hey, bilirsən nə var? Kiməsə mən polis bir... adı gəlməyənə qədər deyildi. Yox, hey, yalan sözdür, xanım. O yalan söz deyil. O mənim balam deyil. Bilirsən nə var? Çıxıb orada kimisə haqqında o Kəmalə bir yaxşı söz dedi. Dedi, o mənim qaynatamdır. Düz deyil. Cavabı onun qaynatasıdır. Samir dünən zəng elədi qardaşına, dedi ki, sən orada hər şey bilmirəm. Yox, yox, Samir mənə zəng elədi. Yox, efirə bizim, bəli, efirə zəng edəndə, mən nədənsə bilmirəm, bəlkə də yanılıram, bax, üzünüzə baxıb deyirəm, nədənsə düşünürəm ki, siz elətdirmişdiniz o zəngi. Yox, soruşa bilərsən. Azərseldən çıxardı. Samir mənə zəng elədi ki, bağa getmişsən, sən dün bəli, getmişəm. Dünən efirdə gedəndən sonra? Yox, yox, efirdən qabaq zəng eləmişdi. Cavidi son görüş. Son, nə bilim, oğluna bax görmüş, həmin gün görməmiş. Yox, həmin gün görməmişəm. Bundan qabaq görmüşəm, diqqətli ol, al veririk. Amma həmin gün görməmişəm, yox. Vüqar həmin gün axşam evə gələndə nədən danışdı adətən? Həmişəki kimi mi, yoxsa yeni bizim, nələrsin? Bizim dərdimiz, sərimiz, sahədi bir də mal. Bizim maharif söhbətimiz yoxdur. Heyvan sulamışsan, xəstələnməyib, belə bir sözdür. Ay, nə söz danışacaq? Burada heyvanı da bağlayıb, gidib adətin yanına. Cavid mal alıcısıdır. Ona gündə 30 yana zəh gələ bilər. Mənim də bir yaxşı nəyəm var, bunu satmaq istəyirəm, açıqım deyim. Oğlum da deyib ki, nə bax, dədəmə dedim, dedə hələ dayan. Dedir, nə bax, satsıq, sağ verərik. O çörək işləyən bir adam olub da, bir malda 5 manat, 10 manat olub. Yəni, alış-veriş münasibətiniz olub da onda? Mənlə yox, yox, var mənə elə, o inəkdə olub, başqa manana mal satmamış. Heç o nə satmadım, onda qaldı, sonra satdım da. Mənim oğlum saat gecə 12-ə kimi burada olub, mağazanın qabağında. İkidirsə, Zamit 7-8-də deyirsən, getirsə, elə deyilmi? Burada bunların arasında nə olmalı? Amma həmin günü gündüz bir yerdə olublar. Hə, səhər-səhər. Bəli, ağa o, oğlum, bəli. Olur ki, bəzən anlaşılmazlıq olur, söz davası və s. gedirsən və axşam bunu, belə deyim də, çözmək üçün, yoluna qoymaq üçün bir də görüşürsən. Və çox zamanda bəli, hadisələr bəli. Bu an baş verir. Bəli, bəli. Ola bilər mi ki, arada belə bir şey olsun? Yox, arada elə vaxt yoxdur ki, saat 5-6-da heyvan gətirən olan 12 Ekimdə burada olub sana. Yanında 2 dənə aşağı.